Demek bir neçe gün önce biz size bir hastamızda varikoz hastalığı fonunda ayağın arka hissəsindən qan axma olduğunu göstermiştik. Xəstədə bu dəlikdən damar cırılması hesabına, damarın partlaması hesabına aktiv şəkildə qan axma baş vermişdi. Və xəstə bizə məhz müayinə üçün müraciət etdiyi zaman təsadüfən müayinə günü belə bir hal baş verdi və məcburən biz qan axma yerinə dikiş qoyduq ki, qan axma dayansın. Və ondan bir neçə gün sonra isə, yəni bugün və bu xəstəni lazer əməliyyatına götürmüşük və bir ana damarda olan problem lazerlə əməliyyat olundu. Bugün isə ayağın indi arxa hissəsində olan ikinci damar lazerlə əməliyyat olunur. Əməliyyatın görürük ki, monitor altında aparılır. Və problemli sahə dəqiqliklə izlənilə bilir. Bu xəstələrdən biz biraz öncə də qeyd etmişdik. Soruşduğumuz zaman ki, niyə xəstələr daha gec mərhələdə müraciət edirlər? Xəstələrdən soruşduğumuz zaman xəstələr də hər dəfə eyni məsələnin üzərində vurğulurlar. Doktor əməliyyatın lazerlə olduğunu, ağrısız olduğunu bilmirdik. Narkozdan, tikişdən, kəsiklərdən qorxurduq və nəticədə xəstəliyin bu qədər irəliləməsi baş verirdi. Necəsin, Azlə xala? Yəni, xəstə tamamən rahatdır. 56 yaşında olan xəstəmizdir. Özündən başqa anasında, bacısında da varikoz olduğunu qeyd edir. Yəni, burada genetik amilin rolunu vurgulamaq lazımdır. Artıq əməliyyatın sonuna laf az qalıb. Bunu katedrə götür. Və əməliyyat bitdi. Lazer katetrinin damardan çıxdığını görürük. Ümumiyyətlə, vurgulamaq istədiyimiz məqamlardan biri bir çox halda əməliyyatın, lazerlə əməliyyatın oluna bilinməyəcəyi məqamlar vurgulanır. Diabetli xəstələrdə, yaşlı xəstələrdə əksinə bu tamamən yanlış bir fikirdir. Lazer əməliyyatının məhz bu xəstələrdə üstünlüyü çox böyükdür. Çünki bu əməliyyat narkozsuzdur, bu əməliyyat kəsiksizdir və diabetli xəstələrdə bildiyimiz kimi kəsik aparılmasının, onun yaranın sağalmasının gecikməsi, yaşlı xəstələrdə, infarkt keçirmiş xəstələrdə narkoz riskinin olması baxımından bəli, lazer üsulu çox əlverişlidir və bütün dünyada olduğu kimi Azərbaycanda da bu əməliyyat uğurla aparılır. Əməliyyatdan heç bir iz qalmadığını görürük və əməliyyatdan dərhal sonra pasiyent qalxır, gəzir, bir saat dayanmadan aktiv şəkildə gəzir, ondan sonra bizə istədiyi işlə məşğul ola bilir. Bir daha göstərir həmin sahəni, qanaxma olan, bir neçə gün öncə qanaxma olan sahədir və bundan sonra inşallah bu problem bir dəfəlik qurtulur və təkrarlanmayacaqdır.